Bu il Azərbaycan da 3 nəfər övladına X, 1 nəfər isə D adı qoymaq üçün müraciət edib. Bu haqqında Xəzər Xəbəri terminologiya komissiyasının sədr müavini Sayalı Sadiqova bildirib. Onun sözlərinə görə övladına bu adları qoymaq üçün müraciət edən valideynləri fikrindən daşındırmağa çalışsalar da, onlar öz qərarlarında israrlı olublar. Sayalı Sadiqova qeyd edib ki, ad dil normalarına uyğun olmadığı təqdirdə onun qoyulması qadağan edilir. Qurum rəsmisi deyilir deyib ki, hətta həmin adlarla bağlı məhkəmə qaydasında imtina verilsə də, Avropa Şurasına müraciət ünvanlayanlar da olub.